Sabir Xəlilov. Cəbrayılov Toğrul. Cəbrayılov Emin. Cəbrayılov Zərin. Baxın, nova sevdim. Biz deyin, nova nəminə. İbrahim Turalyeva Zeynəb. Mən Cəbrayılov. Mən Cəbrayılov. Əziz xatirələrinə əsaslanıb. Elm fəxr eləyir sən tək oğluyla. Oğul oğul olur cəsurluğuyla. Ana ailəsini oxşamasıyla. Əbədi yuxuya dalan qardaşım. Deyiblər oğullar düşmən çəpəri, sən etdin sinəni vətən səfəri, qoydun öz arxanda sevən gözləri, qəlblərdə ışıq tək yanan qardaşım. Ucaldın şəhidli zirvəsinə sən, şəhidlər ölmürlər bunu bilirsən, əbədi dünyanın cənnətində sən, ürəklərdə məskən salan qardaşım. Döyüşdün mərdliklə, yağı düşmənə qarşı, etdin sinəni sipər düşmənin gülləsinə. Qədir bilən xalqımız verəcək qiymətini, uca tutar adını, yaşadar hörmətini. Tarix yazdı öz qanı ilə, öz arzusu, amalı ilə, dəyanəti, yuqarı ilə, yaddaşlara köçdü süman, qəlbində yurd məhəbbəti, vətəninə sədaqəti, içdi şəhadət şərbətin, tarixlərdə qaldı süman. Bayrağım şərəfimdir, söyləyərdin hər zaman, andına sadiq qaldım, oldum vətənə qurban, şəhid oldum vətənə, mübarək olsun adın, qoy tarixdə yazılsın, qızıl hərflə adın. Mən bilib düşməni, aldı xalqı misasın, gözə aldı ölməyi, geydi şəhid libasın. Azadlıq eşki vardı igidimin qanında, şanlı tarixi yazdı Qarabağ torpağında. Yaşayacaq əbədi, ev qədimi bilənlər, bu torpaq üçün doğur, bu torpaq üçün ölənlər. Vətən verdi qiymətini, uca tutdu zəhmətini, yaşadacaq hörmətini, unutmarıq heç zaman, qəhrəmandır bizim süpan. Ey şəhid qardaşım, rahat uyu məzarda, ucalacaq azan səsi, azad olan Şuşada. Yaşayacaq əbədi. Etdiyin qəhrəmanlıq, Sübhan Cəbi adını unutmarıq bir an. Yolunda baş qoydun bu torpaqların, səsinə dözmədiyin o fəryalların, çatdın imdadına ahan qanların, vətənin yolunda qurban qardaşım. Qartal tək səmada sən qanad açdın, qaranlıq yollarda günəş tək satdın, düşmənin köksünə nizə tək batdın, elinə üzü al dönən. Bir gün yaşlıların köç edəcəkdir, sənin səyahatın əbədiyyətdir. Vətənə sənin tək oğul gərəkdir, hər iki dünyada qalan qardaşım. Yolu qoqdur, əhli beyik yoludur, yarzanın əsivirli qoruludur, düşmənlərə qəlb üçün də doludur. 18 yıl düşmən tutduğu qan, şəhidli ilə tarixə düşdü Subhan. Düşmən səhərin yaran, erməni vuran, uçlarını uçan, Azərbaycan oğluyam. Mənim anam ana vətən, düşmən torpaq özüm vətən, mən sənin oğlan, Cəbrayılov. Cəbrayıl, tək Şəhriyar, aldın Cəbrayılov. Bu bizim ordunun canavarlarıdır, Cəbrayılov Süphan.